Bugün aprelin 4-də özünü Bakıda yerləşən 162 sayılı orta məktəbin 3-cü mərtəbəsindən ataraq intihar edən 8-ci sinif şagirdi Elina Hacıyevanın xatirəsi anılıb. Məktəbin həyətinə səhər saatlarından etibarən onlarla insan toplaşaraq Elinanın ölümündən təəssüf hisslərini ifadə ediblər. İştirakçılar məktəbin darvazasına yumşaq oyuncaqlar, güllər qoyaraq Elinanın xatirəsini yad ediblər. Toplaşanlar arasında Elinanın sinif yoldaşları, şagirdlər, onun dostları olub.